Lerik rayonunun Oranda ərazisi çox qədim tarixə malikdir. Hətta tarixçilər arasında bu yerlərin qədim dövlət mərkəzlərindən olmasını iddia edənlər də az deyil. Köhnə Orant deyilən ərazidə saysız-hesabsız daş qutu qəbirlərin olması da bu fikirlərə əsas verir. Kəndin bir xüsusiyyəti isə ondan ibarətdir ki, buradakı qədim qəbirstanlıqlarda İslamdan əvvəlki və sonrakı dövrlərin nişanələri qalmaqdadır. Kəndin Kəlotiba adlanan ərazisində sakinlərin Ağkeş türbəsi kimi tanıdığı bir ziyarətgah var. Yerli cəmatın bildirdiyinə görə, burada Məhəmməd Peyğəmbərin səhabələrindən olan Ağkeşə İbn Mövsüm Əsədin və digər mümin şəxslərin qəbirləri var. Onlar gəlib ki, burada İslamı təbliğ etməkdən və burada da dəfn olunub, basdırılıb, ona görə də ziyarətgah bura çevirilir. Yerli sakinlərin köməkliyi ilə bir neçə əvvəl aşkarlanan qəbirlər torpağın altından çıxarılaraq səliqə ilə sıralanıb. Onların arasında bir məzar daha çox diqqət çəkir. Yerli çox ərazilərdə, çox qəbirstanlıqda olur ki, belə bir qəbirdə iki tərəfli baş daşı, öyrə qədiminə yorulmuş belə daşlarla görmüş. Bu qəbri digərlərindən fərqləndirən xüsusiyyət onun sinə daşının üzərində oyğun olması və insanların niyyət edib ora kiçik daşlar atmasıdır. Belə ki, inanclara görə güya niyyət hasil olacaqsa, atılan daş oyuqda qalmalıdır. Tarixçi Araz Qurbanov bu qəbirstanlıqda olan qoçbaşı fiqurlarla bağlı ayinlərin də keçirildiyini deyir. İnanclara görə insanın günahı varsa, bu fiqurun altındakı oyuqdan keçə bilmir. Əksinə günahsızdırsa, iri bədənli insan olsa belə çox rahatlıqla bu oyuğu keçir. Mütəxəssis qoçbaşı abidələrinin qara qoyunlu və ağ qoyunlu dövrünə aid edilməsi fikri ilə razılaşmır, bu abidələrin tarixinin İslamdan əvvələ aid olduğunu bildirir. Bu qoçbaşı heykəllərinin ən çox yayıldığı ərazi bizim ərazilərdir. Hər kəndində var. İstər ağ qoyunlu, qara qoyunlu dövr, istər ondan ki, o əvvəlki müsəlman tarixi qəbr üzərində heykəllərin qoyulması ilə tanımır. Bu cür adətlər olmuyor. Bundan da əlavə, heç bir qoçbaşı üzərində İslam'a aid bir nişana yoxdur, aypara yoxdur, arabesklər yoxdur, ərəb əlifbasına bağlı bir şey yoxdur və üstəlik də bunların əksəriyyəti qiblə istiqamətində deyil. Tarixçinin sözlərinə görə qiblə əksi istiqamətində olan belə daşların ətrafında ayinlərin keçirilməsi İslam dininə mənsub olan yerli əhalinin əcdadlarının keçmiş inanclarına sadiq qaldığını göstərir. Asif Ayazoğlu, Pərvanə Əzizova, Günel Ramazanlı, Lider TV, Lerik.